Mənim anam burada yaşayır. Həmin şəhid ailəsi, oğlu şəhid olub. Bir oğlu Qarabağ əldə, nəvəsi də Qarabağ əldə. Haqqı olan, haqqı olmayan da otaq istəyir də, hə? Şəhid ailəsi ilə burası o adama fərq qoymursa, sonra biz nəyə görə fikrimizi qaldı? Biz istəyir ki, ölkə prezidenti buna diqqətinə fikir versin. Müğənniyə ev satır, müğənni şəhiddən artıqdır. Mənim anam şəhid anasını gedin çıxır. Əgər bu faktdır da, bu faktdır. İcra hakimiyyətində işləyənlər, mavinlər, qayınlarına, bacı, gedin görsədə, bu yalansa bizi cinayətə çağırırsınlar. Xahiş edirəm, imkan varsa gedin şəhidən, həşrət yaşadır. Özlərin adı da qoyacaqlar ki, adı da qoyacaqlar ki, bunlar müxalifət müəyyək. Xeyr, mən yenə Azərbaycan partiyaya üzvüyəm, özümdə müəlliməyəm. Mənim anamın günahı nədir ki, bir oğul Qarabağ əldi, bir oğul şəhid, bir nəvəsi hardadır o Fərəc? Bir nəvəsi Qarabağ əldi, Sinafır buradadır. Bunun günahı oymuşu kestim, oğul şəhid olsun. Fərlə adamlar, hamısı problemdir. 7-8 ayda hamısı problemdir. Belə deyirlər, gəlir, silah verəcək, belədir, bulanır. Nə vaxta kimi köçməli olduğunuzu deyimlər? Nə vaxta kimi köçməli? Valla bilmirəm, nə vaxta, onların müddətini mən bilmirəm axı. Bu məhdəb bir açılır. Bizi qurur, maksulu geri qalırıq. Uşaqlar olduğuna gedib anam gedə qalmışam, bir otaq qalır. Bir ged qalırı xaçmazda qalmışam orada, qeydiyyatım bura. Yoldaşım bura, uşaqlarım bura, altı başlı qayınım gedirdi. Onlara verib bizə verir. Bir gedi xaçmazda qalır, mən xaçmazda arda qalmalıyam. Bir otaqdır, gəlsin çəksin ki anamın evi, mənim evim deyil. Deyir, hara, məni arvad alıb, gəlin gəlmir ki, yoxan mənim evim, yəni yoldaşım. Deyir, gedin orada da qalın, sizə vermirəm. Deyib, arayış gətir, rayondan gətirmişəm, baxma arayışa. Kommunal xaricim yox, heç nəyim yox, deyir, vermirəm sizə. Nə? Olma, ev vermir. 4-6 nəfərə bizim otaqda ev biliyirəm. Köçüdü orada, çıxarım, indi Allah'ın bizə bir yaxına gəlir. Sizə neçə otaqda deyirsən, asansın? 2 dənə otaq verir, 2 dənə. 4 adam iki tane, ikisi de çağırıp bir araba geldi. Yine hiç yakına gelen yok. Yakına da koyma yerden çıkardım. Götürdüm orada. Hiç otak isteyeyim ben. Ben oğlu otak istiyorum. Kendi ailemi. Gelin bir oğlum. Genç aile. Harca kalma. Bana diye kıvart edin. Yerin gibi. Kıvart edin. Polisler de niye karşı durma yarandı? Ne karşı durma yarandı? Polisler imkan vermiyor ki gelin koyun. İcrada hakimiyeten gelin sözümüz diye. İmkan vermiyor. Onun hanım polis. Dövlətimizin məcburi köçkünlərə göstərdiyi qayğı göz qabağındadır. Baxın, prezidentin məcburi köçkünlərə göstərdiyi qayğı göz qabağındadır. 10 dəqiqə bura tez gələrdiniz, polislər öldürürdü, elə bir əsir düşürsünüzdür. Düzdür. O zaman da əsir düşənləri bir polis döyülmür. Əsir götürürlər. Elə yox. Thank you.